Salam, hər vaxtınız xeyir. Hər birinizi xoş gördük. Gəlin, inteqrala aid belə bir maraqlı sualın izahına birlikdə baxaq. Qeyd olunub ki, ştrixlənmiş hissənin sahəsini tapın. Demək, biz burada ştrixlənmiş hissənin sahəsini necə tapırıq? Bizə iki funksiya verilir. 1, y bərabərdir 2x kvadratı üstəgəl x çıxaq 1 kvadratik funksiya. Bir də sadəcə olaraq xətti funksiya. Yəni y bərabərdir x plus 1. Və biz bu ştrixlənmiş hissənin sahəsini tapmaq üçün ümumiyyətlə əyrilərlə hüdudlanmış fiqurların sahəsini tapanda qeyd edirdik ki, bizim ilk birinci köməyimizə çatacaq olan məhz inteqraldır. Buna görə də həmin ştrixlənmiş hissənin sahəsini tapmaq üçün verilmiş birinci funksiyadan ikinci funksiya çıxılaraq artıq integral müəyyənləşəcək. Və mən integralı tapmaq üçün ilk birinci müəyyən etməli olduğum həmin funksiyalara əsasən inteqralın sərhədləridir. Bəs sərhədlər necə tapılmalıdır? Artıq ortaya belə bir sual çıxır. Sərhədləri tapmaq üçün verilmiş funksiyalar bərabərləşdirilir. Yəni 2x kvadratı üstəgəl x çıxaq 1 bərabərdir x üstəgəl 1-ə. Və buradan görürük ki, artıq x-lar gedir. Qalır ki, x kvadrat bərabərdir 2, x kvadratı bərabərdir 1-ə və x bərabərdir plus minus 1-ə. Lakin biz burada mənfi 1-i götürmürük. Niyə? Artıq görürük ki, ştrixlənmiş hissəyə əsasən x ancaq və ancaq müsbət qiymətlər alır. Yəni sərhədlərimizdən biri 0, digər bir sərhəddimiz isə 1-dir. Yəni bu funksiyanın, hansı ki parabolasının, funksiyanın qrafikinin x-ın kəsdiyi nöqtə 1 nöqtəsidir. Bunu artıq müəyyənləşdirdik. Və bu nöqtələrə, yəni sərhədlərə əsasən artıq ştrixlənmiş hissənin sahəsini tapa bilərik. Sahə tapıldıqda s bərabərdir integral 0-dan 1-ə verilən bu funksiyadan 2x kvadrat üstəgəl x çıxaq 1-dən x plus 1-i çıxırıq. Və burada elə zaten sadələşdirildikdə qalan buydu. Yəni 2x-in kvadratı çıxaq 2 dx bərabərdir 2x-in kvadratının inteqralı. X-in kvadratının inteqralı x kubu bölək 3-ə bərabərdir. Ona əsasən yazırıq ki, 2x kubu bölək 3 və sabitin inteqralı, yəni k-nın inteqralı kx olduğuna görə burada da 2-nin inteqralı olacaq 2x. Və sərhədlərimizi yazırıq 0-dan 1-ə. Bu da bərabərdir. Gətirib bir dəfə 1-i, daha sonra isə 0 yerinə qoymalıyıq. Verilən ümumiyyətlə ifadədə. 1-i yerinə qoyduqda olacaq 3-də 2 çıxaq 2 və 0-ı da yerinə qoyanda onsuz da x 0-da 0 alır. Buna görə də 0 qoymağa ehtiyac yoxdur. 3-də 2-dən də 2-ni çıxanda bu mənfi 1 tam 3-də 1 edir. Amma biz sahəni tapanda bunu müsbət qəbul edirik. Ümumiyyətlə, inteqralı tapanda mənfi aldığımız cavab götürülür. Amma sahə hesablananda, sahə tapılanda aldığımız cavab hər nədirsə, bu zaman biz onu sadəcə olaraq müsbət bir ədəd kimi qəbul edəcəyik. Yəni, mənfi 1 tam 3-də 1 alınmasına baxmayaraq, yekun cavabımız 1 tam 3-də 1-ə bərabərdir. Siz də bu tipdə maraqlı suallardan xəbərdar olmaq istəyirsinizsə və belə bir maraqlı sualları işləmək istəyirsinizsə, bu zaman kanalımızı izləməyi unutmayın. Sağ olun, salamat qalın.